Daxili İşlər Nazirliyi sosial şəbəkələrdə yayılan vandal dilin istintaqında insanlara işgəncə verməsini əks etdirdiyi ittihamı ilə iddia olunan fotolara bağlı münasibət bildirib. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə, o görüntülərin Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsində çəkilməsi yalandır. Stad. Bu görüntülər tərəfimizdən diqqətlə araşdırılıb. Fotolarda əks olunan şəxslərin heç biri Azərbaycan vətəndaşı deyil. Şəkillərin çəkildiyi yer də Azərbaycan deyil. O ki qaldı, fotoların birində Azərbaycan bayrağının görünməsinə Azərbaycan bayrağını dünyanın istənilən bir yerində harasa qoyub onun şəklini çəkmək mümkündür. Statın sonu.